heç bir maarifləndirmə olmadan da normal insan onunla bir yerdə ömür sürən, onun həyatını, ömrünü bölüşən, onun uşaqlarının anası və yaxud atası olduğunu bilən insanlar belə hərəkətlərə yol verməzlər. O ki, qaldı maarifləndirmədən başqa nə etmək olar? Təbiidir ki, maarifləndirmə lazımdır və dövlət, əlaqədar qurumlar, media, elə siz özünüz, ictimai təşkilatlar bu işi aparırlar, amma bir tək maarifləndirmə ilə bu məsələlərin öhdəsindən gəlmək olmur. Mən düşünürəm ki, qanunların bəzi məqamları sərtləşdirilməlidir. Konkret çərçivələr göstərilməlidir ki, biz bununla bağlı təşəbbüslərimiz var. Söylədiyim məlumatda bunlar da əksini tapıb bizim İlli Məclisdə bu məsələlərdən danışacaq ki, hansı təklifləri irəli sürmüşük. Bu təkliflərə həm əlaqədar qurumların, həm də cəmiyyətin geniş dəstəyi lazımdır.